Salam dostlar, YouTube izlənmə artırmaq istəyirsinizmi? Tamamen gerçək izlənmələr əldə eləmək istəyirsinizsə, bu gün sizə bot izlənmələr deyil, gerçək izlənmələr necə əldə edə bilərsiniz, bu haqda məlumat vermək istəyirəm. YouTube izlənmə hiləsi ilə sadəcə video linkinizi daxil etməklə və ya YouTube istifadəçi adınızı yazmaqla bütün videolarınıza izlənmə göndərə bilərsiniz. Ən əsası, təhlükəsiz və şifrəsiz bir şəkildə edə biləcəksiniz. Sözü çox uzatmadan videoma keçmək istəyirəm. Amma ilk öncə hər videomda olduğu kimi kanalımıza abunə olub, videonu bəyənib, YouTube video linkinizi yorumlara yazsanız və ya YouTube istifadəçi adınızı yazsanız, hər kəsə YouTube izlənmə hədiyyə eləyəcəm. Bu şəkildə test etmiş ola bilərsiniz. İndi isə gəlin videomuza keçid edək. Videonu sona qədər izləyin. Dostlar, Google'a gəlirsiniz, takipçi.com yazırsınız. Çıxan ilk yaşıl logolu sayt, bu sayta daxil olursunuz. Bura daxil olduqdan sonra gördüyünüz kimi burada YouTube paketləri var. YouTube paketlərinə daxil olursunuz. YouTube izlənmə paketlərini göstərmədən öncə məlumat verim ki, sayt Azərbaycanda 5 ildir rəsmi olaraq işləyir. Tamamilə güvənilir bir şəkildə istədiyiniz qədər izlənmə əldə edə bilərsiniz, dostlar. İndi isə gəlin göstərim. YouTube izlənmə paketinə daxil olursunuz. Burada gördüyünüz istədiyiniz YouTube izlənmə paketini seçərək gerçək izlənmələr əldə edə bilərsiniz. Videomu bəyəndinizsə like atmağı, kanalıma abunə olmağı unutmayın, dostlar. Xoş günlər.